Azərbaycanın tikinti sektorunda güvən, keyfiyyət və etibarlılığın simvoluna çevrilmiş Melisa Group tikinti şirkəti şəhərin mərkəzində Melisa Azadlıq layihəsinin tikintisini sürətli şəkildə davam etdirir. Şəhərin ən prestijli və sürətli dəyər qazanan mərkəzində yerləşən Melisa Azadlıq layihəsinin ən böyük üstünlüyü elə məhz layihənin günbəgün dəyər qazanmasındadır. Şəhər infrastrukturunun önəmli kəsişməsində yerləşən Melisa Azadlıq layihəsi Azadlıq prospekti ilə Nəsib bəy Yusif bəyli küçəsinin kəsişməsində yerləşir. Yəni Tibb Universitetindən cəmi 1 dəqiqə, Zorge Parkından 2, Gənclik Moldan isə 3 dəqiqəlik məsafədə. Layihənin ən hündür mərtəbələri Xəzər dənizinə açılan möhtəşəm mənzərəyə sahibdir. Bütün layihələrində ən yüksək tikinti texnologiyalarından istifadə edən Melisa Group tikinti şirkəti, Melisa Azadlıq layihəsində də yüksək standartlarla yanaşı, şəhərin estetik görünüşünə xüsusi gözəllik verəcək, keramo-granit fasadla üzlənəcək və eyni zamanda mənzillərin qışda isti, yayda sərin olmasını təmin edəcək alman texnologiyaları əsasında daş, yun materiallarından istifadə olunacaq. Şəhərin mərkəzində dəyərli yatırım etmək istəyirsinizsə, mütləq başlanğıc qiymətlərlə təqdim olunan Melisa Azadlıq layihəsinə baş çəkməlisiniz. Üstəlik, tək şəxsiyyət vəsiqəsi ilə 20 illik sərfəli ipoteka krediti və ya faizsiz daxili kredit şərtlərindən yararlana bilərsiniz. Qeyd edək ki, tikinti sürətini və gedişatını 3w.melisagroup.az saytındakı 24 saat canlı yayımlanan onlayn kameralardan izləyə bilərsiniz. Ətraflı məlumat almaq üçün Melisa Azadlığın tikinti ilə üzbəüz olan satış ofisinə yaxınlaşa və ya ulduz 3939 nömrəsinə zəng edə bilərsiniz. Thank you.